Salam kanalı için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bu il iyulun 1-də Azərbaycanda qadınların pensiya yaş həddi yenidən artırılacaq. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyasəti və Fərdi Uçota Nəzarət Şöbəsinin müdiri Elnur Abbasov deyib. Onun sözlərinə görə 2017-ci ildən yaş həddinin mərhələli şəkildə artırılması həyata keçirilir. Artıq kişilər üçün pensiya yaşı 65-dir və bu proses tamamlanıb. Qadınların isə pensiya yaşı 62 yaşdır və o hər il 6 ay artırılır. Bu prosesdə 65 yaşa çatdıqda proses tamamlanacaq. Bu ilin iyun ayında qadınlar üçün pensiya yaşı yenidən 6 ay artırılacaq. Bakının Badamdart qəsəbəsi 1-ci yaşayış massivində yerləşən evlərdən birində 5 nəfərin meydi tapılıb. Hadisə qaz sızması nəticəsində baş verib. Hadisə yerində həyatlarını itirən 16 yaşlı Atilla Rəşadoğlu Əliyev, 17 yaşlı Lətif Rəşadoğlu Əliyev qardaşlılar faciənin baş verdiyi evin sahibinin övladlarıdır. 21 yaşlı İnkişaf İdrisoğlu Allahverziyev, 24 yaşlı Şakir İdrisoğlu Allahverziyev isə ev sahibinin ailəvi dostlarından övladları olub. Yasamalda yaşayırlarmış və həmin evə qonaq gəliblərmiş. Faciədə həyatını itirən 46 yaşlı Natiq isə usta olub, evdə təmir aparmaq üçün rayondan gəlib. Yaxınlarının sözlərinə görə faciənin baş verdiyi evin sahibləri Sulu Təpədə yaşayır, Badamdartdakı evlərini isə təmir etdirirlərmiş. Təmir üçün Belaqan Füzuli bölgəsində yaşayan qohumlarını çağırıb. O bir müddət idi ki, evdə təmir işləri görürmüş. Rəşad və Attilla Batamdart qəsəbəsindəki 239 sayılı orta məktəbin şagirdləri olub. Valideynləri Sulu Təpədə yaşasa da, həm məktəblə bağlı, həm də evin təmiri ilə bağlı Batamdartda qalırlarmış. Ev sahibinin qohumu olan usta isə evin kombi xəttinin borularına təmir edilmiş. Bu vaxt qaz sızması baş verib hazırda. Hadisə yerinin yaxınlığına heç kim buraxılmır. Kriminalistlər hadisə yerində işləyir. Qohumlardan birinin sözlərinə görə ata səhər saatlarında oğluna dəfələrlə zəng vurub. Ancaq telefona cavab verən olmayıb, təşvişə düşən ata evə gedib və pəncərəni sınıb mənzilə daxil olub. Bu zaman ustanın qapının ağzında keçindiyini yeniyetmələr və gənclərin isə yatdıqları yerdə cansız bədənlərini görüb. Avropa Şurasının Yerli və Regional Hakimiyyətlər Konqresinin nümayəndə heyəti fevralın 23-dən 25-nə dək Azərbaycanın Avropa Yerli Özünü İdarə xərciyasına uyğunluğunu monitoring edəcək. Avropa Şurasının mətbuat xidməti fevralın 23-də xəbər verib ki, həm məruzəçi Brent Feringer və Stüdar Dixon 2012-ci ildə baş tutmuş öncəki monitoringdən sonra baş verən hadisələrə diqqət ayıracaq. Pandemi ilə əlaqədar məruzəçilər Konqresdəki Azərbaycan Milli nümayəndə heyət, yerli və regional hakimiyyət orqanlarının Milli Asosiasiyaları, Milli Məclisin Regional Əlaqələr Komitəsinin sədri, Konstitusiya Məhkəməsinin sədri və Azərbaycanın İnsan Hüquqları üzrə müvəkkili ilə onlayn görüşlər keçirəcək. Küləkli havanın gözlənilməsi ilə əlaqədar olaraq SUKAR-ın istehsalat sahələrində təhlükəsizlik tədbirləri gücləndirilib. Bununla bağlı SUKAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkil İdarəsinin rəis müavini İbrahim Əhmədov məlumat verib. Onun sözlərinə görə artıq açıq sahələrdə aparılan işlər dayandırılıb, həmçinin idarə aparatında və sahələrdə məsul şəxslərdən ibarət növbəçilik təşkil olunub. 45 əməkdaş dəniz üzvləri arasında daha təhlükəsiz yerlərə köçürülərək əsas neft daşlarına gətirilib. Qeyd edək ki, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Dövlət Dəniz Agentliyi Xəzər Dənizi akvatoriyasında müşahidə edilən kəskin hava şəraiti ilə əlaqədar xəbərdarlıq edilib. Eləcə də Milli Hidrometeorologiya Xidmətindən bildirilib ki, fevralın ikinci yarısında havanın dəyişəcəyi proqnozlaşdırılır. Soyuq antisiklonun təsiri fevral ayının 23-ü axşam ölkənin əvvəlcə şimal və şərq rayonlarında özünü göstərəcək. Daha çox həmin rayonlara qar yağacağı gözlənilir. Bu, qış dövrünün ən soyuq gününün fevralın 24-ü olacağı təxmin edilir.
Rusiyanın Fövqəladə Hallar Nazirliyi Azərbaycanın Dağlıq Qarabağ bölgəsinə humanitar yardımdan ibarət növbəti yük göndərib. Bunu Nazirliyin əməkdaşı Yevgeni Qarelov yükü yola salmazdan əvvəl jurnalistlərə açıqlamasında bildirib. Bunun sözlərinə görə yerli hakimiyyətin istəyi əsasında Fövqəladə Hallar Nazirliyinin əməliyyat qrupu vacib tikinti materiallarının siyahısını hazırlayıb. Qarelov deyib ki, bu tikinti materialları yaşayış binaları və əhəmiyyətli sosial obyektlərin bərpası üçün nəzərdə tutulub. O bildirib ki, 50 tondan artıq yükü 6 yük avtomobili daşıyacaq, 2 avtomobil isə müşahidə edəcək. Yük fevralın 24-də Xan kəndinə çatacaq. Fövqəladə Hallar Nazirliyinin zabitinin sözlərinə görə atəşkəs elan olunduqdan sonra Rusiya Qarabağa 200 tondan çox humanitar yardım göndərib, yük dəmir yolu ilə Azərbaycana və Ermənistana, oradan isə Xan kəndinə daşınır. Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq ölkə üzrə peyvəndlənmə prosesi mərhələli şəkildə davam etdirilir. Məlumata görə hazırki mərhələdə 50 yaş və daha yuxarı şəxslərin vaksinasiyası həyata keçirilir. Fevral ayının 23-ünə olan məlumata görə 200 mindən artıq vətəndaş COVID-19 xəstəliyinə qarşı vaksinasiya edilib. Vətəndaşlarımızı vaksinasiya prosesində aktiv iştirak etməyə çağırırıq, xüsusən yaşı 50-dən yuxarı olan şəkərli diabet xəstələrini COVID-19 virusuna qarşı vaksinasiya dəvət edirik, deyə nazirlikdən bildiriblər. Respublika ərazisinin başqa ölkələrdən keçə biləcək yoluxucu heyvan xəstəliklərindən qorunması məqsədi ilə İran İslam Respublikasının Mazandaran, Gilan, Qum, Kürdistan əyalətlərindən və Şotlandiyanın Fife inzibati ərazi vahidliyindən bütün növ diri quş və quşçuluq məhsullarının idxalına müvəqqəti məhdudiyyət tətbiq olunub. Bu barədə Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi tərəfindən məlumat verilib. Bildirilib ki, nəzarət tədbirlərinin gücləndirilməsi məqsədi ilə İran İslam Respublikasından və Şotlandiyadan gələn yaxud tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı müvafiq tədbirlərin görülməsi üçün Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinə müraciət olunub. Qeyd edilib ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı məlumatına əsasən, İran İslam Respublikasının Mazandaran, Gilan, Qum və Kürdistan əyalətlərində və Şotlandiyanın Fife inzibati ərazi vahidində yüksək patogen quş qripi xəstəliyi qeydə alınıb. Gürcüstanda müxalifət qüvvələri etiraz aksiyasına başlayıb. Gürcüstan kütləvi informasiya vasitələri xəbər verir ki, aksiyaçılar Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili'nin partiyası olan Vahid Milli Hərəkət Partiyasının sədri Nika Melianın həbs edilməsinə etiraz edirlər. Polis aksiyaya müdaxilə etməsə də təhlükəsizlik tədbirlərinin gücləndirildiyi və əlavə canlı qüvvənin aksiya keçirilən ərazilərə gətirildiyi deyilir. NATO və Avropa İttifaqı Gürcüstanla bağlı narahatlıq ifadə edib. Biz Gürcüstandakı hadisələri yaxından izləyirik. Ölkədə əsas müxalifət partiyası sədrinin həbsi dərin narahatlıq doğurur, deyə Alyansın baş katibinin Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi James Apaturay Facebook səhifəsində yazıb. Onun sözlərinə görə NATO yaxın tərəfdaşı olan Gürcüstandan cavab verməyə çalışdığı Avroatlantik demokratik standartları saxlayacağını gözləyir. Bura qütbləşdirici retorika və hərəkətlərdən çəkinərək fikir ayrılıqlarını dialoq yolu ilə həll etmək daxildir. Avropa İttifaqının Gürcüstandakı səfiri Karl Hartzell də ölkədə cərəyan edən proseslərə münasibət bildirib. Gürcüstanda siyasi böhranın dərinləşdiyini qeyd edən diplomatın sözlərinə görə bütün partiyalar öz üzərlərinə məsuliyyət götürərək ölkə və xalqın maraqlarına uyğun formada hərəkət etməlidir. Ermənistanda hökumət binasının qarşısında müxalifətin geniş miqyaslı aksiyası keçirilib. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, uzun müddət davam edən aksiyalar zamanı hökumət binasında olan Ermənistan baş naziri Nikol Paşinyan aksiyanın bitməsini gözləmədən mühasirəni yararaq ərazini tərk etməyə məcbur olub. Mühafizə xidməti əməkdaşlarının müşahidi ilə binadan çıxan Paşinyan etirazçıların "Nikol, sən satqınsan" şüarları ilə qarşılaşıb. O şüarlara və təhqirlərə reaksiya vermədən oradan uzaqlaşıb, aksiyacıların həbsi prosesi davam edir. Ermənistan polisi saxlanıların sayının 57 nəfərə çatdığını etiraf edib. Bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.